Salam, hər vaxtınız xeyir. Efirdə Azərbaycan dilində xəbərlər, aparıcınız mən Amil Hacıyevdir. Georgi Momaladze barəsində səsləndirilən ittihamları absurd adlandıraraq onları qəbul etmir. Bu barədə jurnalistlərə müsahibəsində Gürcüstanın insan haqları üzrə müvəkkili Uça Nanuaşvili deyib. O bildirib ki, Momaladze ilə bağlı aparılan istintakda bəzi qanun pozuntuları var. Ombudsman saxlanılan şəxsin və özünün bununla bağlı bəzi suallarının da olduğunu deyib. Xatırladaq ki, Georgi Momaladze yüksək vəzifəli din xadiminin zəhərlənmək üçün sianid zəhəri əldə etmək iddiası ilə həbs olunub. O xahiş edir ki, bu məsələ siyasiləşməsin. Momaladze ailəsinin və özünün də təhlükəsizliyinin təminatını tələb edir. Ombudsman olaraq bu işə qoşulmuşam və bütün detalları üzə çıxarılmasına çalışacağım. Onun həbsi zamanı heç kimə zəng etməsinə imkan verilməyib. Eyni zamanda Momaladze-yə həbsinin səbəbi də izah olunmayıb. Bu, qanun pozuntusudur. Hakimiyyət nümayəndələri tərəfindən onun təqsirsizlik prezumpsiyası da pozulur. O, bu hadisənin əvvəlcədən planlaşdırıldığını və qurban olduğunu deyir. Amma kimin planlaşdırdığını gizli saxlayır. Prokurorluq tərəfindən geniş məlumat verilməyənə qədər suallar açıq qalacaq. Gürcüstan Patriarxı 2-ci İlyanın xəstəxanadan evə buraxılması ilə bağlı qərar sabah veriləcək. Bu barədə jurnalistlərə Patriarxın şəxsi həkimi Şalva Patriaşvili məlumat verib. O bildirib ki, Patriarxın səhhəti ilə bağlı vəziyyət stabildir və o sərbəst hərəkət edir. Xatırladaq ki, 2-ci İlya dünən Almaniyada əməliyyat olunmuşdu. Azov zavodundan qovulan işçilərdən 250-si 4 aylıq kompensasiya almağa razılaşıb, 100 nəfər isə etirazlarını davam etdirir. Onlar bildiriblər ki, sona qədər haqlarını tələb edəcəklər. Hazırda 100 nəfər bununla bağlı məhkəməyə müraciət etməyə hazırlaşır. Vəkil Eka Pavyanaşvili bildirib ki, artıq ona 20 nəfər müraciət edib. Qeyd edək ki, Rustavi Azov zavodundan yeni rəhbərlik 350 nəfər işdən qovmuşdu. Bununla razılaşmayan işçilər bir müddətdir ki, etiraz aksiyası keçirirdilər. Aksiyaya Gürcüstanın müxtəlif regionlarından, eləcə də Qırğızıstan, Ermənistan, Belarus və Şərqi Avropadan bir sıra həmkarlar təşkilatları da qoşulmuşdu. Biz bura hüquqları pozulmuş həmkarlarımızı müdafiə etməyə gəlmişik. Bu zavod işçiləri qanunsuz olaraq qovulub. Burada baş verənlər heç bir qanun çərçivəsinə sığmır. Əgər biz bugün burada dəstək olmasaq, bu bütün hər yerdə baş verəcək. Biz 50 milyon işçini özümüzdə birləşdiririk. Biz burada, Rustavi Azot zavodunda baş verənləri 21-ci əsrin quldarlığı adlandırırıq. Gürcüstan Həmkarlar İttifaqı ilə bağlı bütün konvensiyalara qoşulub. Biz burada həmkarlarımıza dəstək nümayiş etdiririk. Hər bir işçinin hüququ qorunmalıdır. 2016-cı ildə Gürcüstanın insan haqları üzrə müvəkkilliyinə 1240 müraciət daxil olub. 2015-ci ilə müqayisədə Marinello nümayəndəliyi üzrə müraciətlərin sayında xeyli azalma müşahidə olunub. 2015-ci ildə bu rəqəm 101 idisə, 2016-da cəmi 35 müraciət daxil olub. Qurumun qaynaq xəttinə Kvemo Kart regionundan cəmi 14 zəng edilib. Ümumilikdə Ombudsman tərəfindən insan haqlarının pozulması faktı ilə bağlı bu regionda 41 hal müşahidə edilib. Həbsxanalarda isə analoji faktlara bağlı 337 protokol tərtib olunub. Ombudsmanın hesabatında bildirilir ki, ümumilikdə dövlət orqanlarına və fiziki şəxslərə müvəkkil tərəfindən 77 tövsiyə məktubu göndərilib. Ombudsman aparatı ötən il 12 xüsusi təqdimat və 4 qanun layihəsi ilə çıxış edib. Qeyd edək ki, 2013-cü ildən etibarən Ombudsman hesabat təqdim edir. Bizə ən çox müraciət polislə bağlı gəlir. Şikayət edənlər bildirirlər ki, polis onlara qanun çərçivəsində davranmır. Bəziləri hesab edir ki, cinayət işləri uzanır. Eyni zamanda gender bərabərliyi və əlillərlə də bağlı şikayətlər olub. Buraya ailə münaqişələrini də daxil etmək olar. Gürcüstanın Müdafiə Nazirliyi həqiqi hərbi xidmətə çağırışın yeni sistem əsasında bərpa edib. Xatırladaq ki, ötən il Müdafiə Naziri Tinatin Xidaşilinin əmri ilə Gürcüstanda həqiqi hərbi xidmətə çağırış dayandırılmışdı. Yeni qaydalara əsasən çağırışçılar 3 ay boyunca ilkin hərbi hazırlıq mərhələsini keçəcəklər. Sonra hərbiçi kimi yetişdiriləcəklər. Bu mərhələdən sonra hər gün döyüş hazırlığı keçiriləcək. Bu mərhələni hazırda ancaq müqavilə ilə xidmət göstərən hərbiçilər keçirdi. Əvvəllər 3 aylıq mərhələdən sonra müvəqqəti hərbi xidmətə çağırılanlar ancaq dövlət əhəmiyyətli obyektlərin mühafizəsinə cəlb olunurdu. Yerli özünü idarə etmə Milli Assosiasiyası idarə etmə orqanlarında qadın və kişilərin bərabər hüquqlu təmsil olunması ilə bağlı konfrans keçirib. Konfransda hər iki tərəfin hüquqları və bərabər təmsil olunması ilə bağlı ideya və təkliflər müzakirə olunub. Həmçinin bu sahədə yerli özünü idarə etmə orqanları və vətəndaşların əməkdaşlığı da müzakirə edilib. Sonda əməkdaşlıq müqaviləsi imzalanıb.
Ötən gecə Rustavidə Meqabrova prospektində yerləşən mağazada oğurluq baş verib. Oğrular mağazadan 30-lar aparıblar. Mağaza sahibinin verdiyi məlumata görə siqnalizasiya sistemi vaxtında işə düşüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisəni törədən şəxs həbs olunub və faktla bağlı cinayət işi başlanıb. Qeyd edək ki, son vaxtlar Rustavidə mağaza və apteklərdə oğurluq hadisələrinin sayında artım müşahidə olunur. Mağazamızda siqnalizasiya sistemi quraşdırılıb. Oğru daxil olan kimi sistem işə düşüb və polislər vaxtında müdaxilə edə biliblər. Yalnız 30-lar aparıblar. Polisdə araşdırmalar davam etdirilir. Marneoli şəhərində kitabxana binasının təmirinə başlanılıb. Artıq bununla bağlı lazımi avadanlılar da alınıb. Kitabxananın ikincisi üçün yerli büdcədən 80 min lira ayrılıb. Binada təmir işləri fevralın sonunda başa çatacaq. Artıq yazdan etibarən kitabxana öz oxucularını qəbul edəcək. Və salam, mənim bugünə çatdıracaqlarım bu qədər. Sağ olun, salamat qalın.